Şirvanda polis əməliyyat keçirdi. Saxlanılan şəxsin evindən küllü miqdarda heroin aşkarlandı. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən Şirvan regional qrupundan verilən məlumata görə, Şirvan şəhər polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən əməliyyat tədbirləri nəticəsində narkotik vasitələrinin qanunsuz dövriyyəsində şübhəli bilinən şəhər sakini, əvvəllər məhkum olunmuş Alim Əkbərov saxlanılıb. Onun üzərində keçirilən baxış zamanı bir büküm narkotik maddə olan heroin aşkarlanıb. Əməliyyat tədbirlərinin davamı olaraq, həmin şəxsin yaşadığı ünvanda keçirilən baxış zamanı isə oradan təmiz çəkisi 1 kilograma yaxın olan heroin və bir ədəd elektron tərəzi aşkarlanaraq maddi sübut kimi götürülüb. Faktla bağlı Şirvan şəhər polis şöbəsində cinayət işi açılıb. Saxlanılan şəxs barəsində həbs qəti imkan tədbiri seçilib. Şükürüm,